Salam hər vaxtınız xeyir olsun yoldaşlar. Bu gün təhsil institutunun keçirdiyi imtahanla bağlı olan sualların, felologiya suallarının izahına baxacağıq. Hansı sualda nəyə diqqət etmək lazımdır, inşallah ətraflı izah edəcəyəm. Sualların ümumi rəy olaraq baxacağı olsaq, suallarda Eh, 80% asan sual, suallar idi. İndi işlədiyicə sualları görəcəksiniz. Hansı sualda çətinlik var idi, onu qeyd edəcəm. Yəni ümumi sınaqla bağlı rəyim sınaq çox rahat bir sınaq idi. Sadəcə diqqətli olub sınağı yazmaq lazım idi. Çıxmazlar sözün burada bizdən təhlilin istəyir və sınaqda bəzən tipləri görəndə sualı həll elə, öncə sualı həll elə. Daha sonra sualın qoyduğu bir şərt var. Ona görə cavabı tapmağa çalış. Çıx sözün kökü m azlar. Tərkibinə görə təhlildə 3 qrammatik şəkilçisi var. Çünki inkar şəkilçisi saitini itirib, saitə intərsə belə biz onu e, qrammatik şəkilçikə kimi qəbul edib təhlil etməliyik. Bunu dəfələrlə qeyd etmişik ki, mır şəkilçisidir, maz şəkilçisidir. Bunlar nə olur? Təhili zamanı 2 qrammatik şəkilçi olmuş olur. Demək, burada nə var? Zaman şəkilçisi. Zaman şəkilçisi var deyə demək hansı şəkildədir? Felin xəbər şəklindədir. Quruluşda düzəltmədirmi? Yox. Çünki leksik şəkilçisi yoxdur. Tərkibində 3 qrammatik şəkilçi var. Bəli, burada üçünü də görürük. Bunu da işarələsən doğru olaraq. Sözün kökü ilə başlanmış forması indi bəli, sadə sözdür. Sadə sözlərin kökü və başlanmış forması eynidir. Vurğusu ikinci hecadadır. Cümlədə işlət. Onlar oradan çıxmazlar. İndi sona sal. Onlar oradan çıxmazlar. Yoxsa biraz mənasız çıxır. Demək, ikinci hecadadadır, doğru fikirdir. Sözün kökü çox mənalı deyil. Sözün kökü çıxmaq sözüdür. Çox mənalıdır. Məsəl üçün sözündən çıxmaq, məzazi mənada düşünmək olar. Demək bu yanlışdır. Bunu müəyyən edəndən sonra baxırsan sualın tipi ilə. Doğru xanasından deyə idi də, doğru uyğunlaşdırmalarından doğruları seçirsən, birlənd üçü. Yanlışdan isə yanlışı seçirsən. Sadəcə bax bu məqama diqqət etsən və cavabı tapdın, cavab olur C variantı. Bu sual e, rahat bir sualdır. Belə deyim də 95% adamı yaza biləcəyi sualdır. 5% də nəyə görə bölürəm? Orda o mazı parçalama məsələsi bəzən əksər adamın yadından çıxa bilir. Tün qarar hərflərlə yazılmış hər kəsə zəid olan fikirdir. Bəli, ədadtdir, şəksiz modal sözdür. Aha. Hər ikisi təsdiq bildirirmi? Bildirir. bildirir. Danışanın ifadə etdiyi fikrə münasibət bildirən köməkçi cümləsidir. Bu ayədə sadəcə şəksizə, demək, bəli sözünə aidd deyilsə, nə hər ikisi sözə aid olan ortaq cəhd lazımdır. İxtisarlığı olsa, cümlənin məqsəd və intonasiyaya görə növü dəyişə bilməz. No. Əlaqasız bir şeydir. Niyə? Çünki ədadı burdan çıxarsan da, çıxarmasan da, istənilən halda bu cümlə nəqli cümlədir. Eləcə də ikinci cümlə həm qrammatik, həm leksik mənası var, yox. Çünki köməçin hissələrinin leksik mənası olmur. Bir də 5-ə götürəcəksən. Söz yaradıcılığında iştirak etmir? Bəli, köməçin hissələri söz yaradıcılığında iştirak etmir. Demə bu sualın doğru cavabı oldu nə? 1-lə 5. Daha sonra bu sual çox qəşəng sualdır. Sadəcə bax bu sual diqqət tələb edən bir sualdır. Diqqətli olan adam bu sualı çox da rahat yazacaq. Sualda nəhayətən də adam zövq alır. Burda ikincicə düşünə bilərsən. Baxın, Vahid sözünü xitab kimi düşünsən, indi Vahid səni dinləməsə cananın yeri var. Yəni Vahidə müraciət etsən ki, canan səni indi dindirməsə, danışdırmasa yeri var. Yəni səhv deyil, düz eləyir. İkinci versiyada necə olur? Cananın sözü xitab olur. Indi Vahid səni dindirməsə canan yeri var. İndi də cananana müraciət edir ki, Vahid səni danışdırmasa, dindirməsə yeri var. Aha. Fikir verirsinizmi? Hər ikisi həm mübtəda kimi, həm xitab kimi düşünülə bilər. Demə nəğdir, birlən üçü götürəcəksən. Sintaktik əlaqənin əsas tərəfi ola bilər, doğru fikirdir. Çünki mübtəda kimi işlənəndə sintaktik əlaqənin əsas tərəfi olur, xitab kimi işlənəndə heç bir şey olmur. Demək cavab oldu elə B variantı. Subyekt ola bilmir, səhv də ola bilər. Uzlaşma əlaqəsinin aslı. Mübtəda uzlaşma əlaqəsində heç vaq aslı tərəf olmur. Hər zaman əsas tərəf olmuş olur. Sənə doyurmayan aczlığını bildirmə deyimində işarələnmiş sözlə bağlı. Sözün kökü nədir? Doymaq, doyurmaq. Fikir versən mə ırdan sonra maq qoya bilirsən. Doyurma yana. Feli sifətli və bir leksik üçqrama şəkilçisi var. Cavab olacaq A. Ah, çox sadə bir sualdır. Quruçla düzəltməli ani götürdün, qətər də getdi. ır hissəsindən sonra maq qoyursan, ismal qoymana ehtiyacın yoxdur. Burada mamə inkar şəkilçisi var. ırdan sonra mamə görürsənsə demə ordakı ır leksikdir də. Çünki əgər İndiki zamanda olsaydı, məsəl üçün gəlir sözünün inkarı necə olur? Gəlmir. M görsən arda qoşuldu. İnkar şəkilçisi qramatikdən qava qoşuldu. Yəni ən azından oradan da fərqləndirmək olar. 3-cü yecə qüvvətli deyilir. E, səni doyurmayana. Mamma inkar şəkli var, vurğu 2-ci yecə düşmüş olacaq. 3-cü yecə düşmür. Daha sonra 4 qrammatik şəkilçi var? Yox, 3-də nədir? Bunu da götürməyəcəksən. Gələcək zaman mənalı fel sifətdir. An-ən indiki zaman mənalı fel sifətdir tərkib yaratmamışdı. Azlığını bildirmək kimə? Səni doyurmayana. Tərkib yaratmışdı. Burada bir problem yoxdur. Cavab nə oldu burada? A variant. Növbəti suala keçək. Mağazada dəri çantalar gözoxşayırdı. Bir növ diqqətliyilmiş sual tipidir. Eee bunda demə ola ki, səhv gözləmirəm kimdənəsə. E, gözoxşayırdı nə? Çantalar. Hansı çantalar? Dəri çantalar. Harada? Mağazada. Mağaza nədir? isimdir. Dəri sözü. Dəri çanta, hansı çanta? Burada hansı sualın verib özünü sifətlə dolaşdırma. Çünki a, demişik ki, tərəflərdən biri digərinin materialını bildirərsə, yəni sən buna deyə bilirsən də, a, dəridən hazırlanan, dəridən hazırlanmış. Bunu ifadə edə bilirsənsə, demə birinci tərəf dəri sözü isimdir. Bəs niyə hansı sualı verirəm? Çünki isim orda sifətləşib. İsim orda sifətin xüsusiyyətinə daşır. Yəni cümlədə Təyin kimi çıxış eləyir. Morfoloji baxımdan, yəni aid olduğu növəsini müəyyənləşdirəndə cümlə üzvü olaraq verdiyin suala əsaslanmaq doğru deyil. O zaman aləm deyəcəyib bir-birinə. Biz dəri sözünə tapmaq üçün ayrıqda götürüb sual veririk. Dəri nə? Əgər bu sifət olsaydı, deməli sifət kimi əlamət bildirərdi və ya keyfiyyət bildirərdi. Amma burada dəri əlamət bildirmir, materialın adını bildirir. Demək, isimdir nəticə itibarla. Cavabı nə oldu? A variantı. Növbəti sual. Qalaya və haraya sözü. Bu sualda əslində bir qədər boşluğu var, amma yenə də tam üzərində durmağa çalışaq. Qalaya sözünü. Demək, bu sözü üçcür düşünmək mümkündür. Üçcür düşünərik. Haraya sözündə isə ikicə düşünmə var. Demək, burada əsas məsələ yəni əsas belə desəm də problem yaradan variant 3-cü fikrin bir qədər natamam verilməsidir. Fikir ver. Qalaya sözündə sözün kökünü götürə bilərsən qala ya isim kimi. Qız qalası məsəl üçün. Fel kimi götürə bilərsən yenə qala ya. Fel kimi götürəndə görəsən mə hər ikisində y yığ bitişdiricidir. Bitişdiricini istəsən qat istən qatma tərkibə əhəmiyyətli deyil. Eee fel kimi də düşünə bilərsən. Məsəl üçün deyirəm ki, kaş nə bilmə ocağı qalaya və ya da ki odunları üst üstə qoya yığa qalya o mənada. Bir də var qalay sözü var. Qalay plus a kimyavi metaldın terminində hər nədəsə baxın. Haray sözündə götürə bilərsən hara əvəzlik, bir də haraya yönlük aldı olan sual əvəzli kimi. Bir də düşünə bilərsən haray a, kimisə hayına, dadına, harayına getmək mənasında. İndi baxaq. Sözün kökünü ikinci düşünmək olar. Bir ortaya yazılmalıdı. Hər ikisində sözün kökünü ikinci düşünə bilərsən. Yəni bunu bir dəfə düşünürsən qala, bir dəfə düşünürsən qalay. Bunu bir dəfə düşünürsən, hara, bir dəfə düşünürsən, haray. Demək, bir fərqli cəhət deyil. Venn diaqramının sol və sağ tərəfləri bir-birindən tamamilə fərqlənən cəhətlər olmalı idi. Amma bir e, fərqli cəhət deyil, oxşar cəhət, biri ortaya yazılmalı idi. Həm isim, həm fel ola bilər. Bəli, ki doğrudur. Bu, burada qeyd etmişik, isim və fel ola bilər. Və görürsən, bu fərqləndirən cəhətdir. Haray sözü isim və fel ola bilmir. İsim plus əvəzlik ola bilər, amma Qavay sözü iki cür düşünürsən, isim və feyl kimi. Üç qalsın. Bütün məqamların tələffüzündə açıq sait qafalıyə keçir. Maraqlı bir variantdır. Amma yanlışdır, niyə? Çünki haray sözü isim kimi işlənəndə kimisə harayına çatmaq mənasında haraya getdinmi? Məsələn, o cümlədə işlədəndə haraya çatdınmı demirsən ki, haraya çatdınmı? O zaman artıq açıq sait qafalıyə keçmir. Açıq sait qafalı o zaman keçir ki, sual əvəzliyidirəm. Haraya gedirsən? O zaman da keçir. Sözün kökü iki eyni, eyni yox, müxtəlif nıqses kimi düşünmək olar. Variant əhtibarı ilə A variantı qalır burda, onu götürə bilərik variant seçək deyə, amma ə, birə qədər dərin düşünəsə olsaq, üçüncü fikirdə də problem var. Çünki y bitişdiricisi işlənmişdir. Bu, ə, belə deyək də, hökm cümləsidir. Konkret olaraqsə ona ehtimala yer vermir. Desəydi ki, y bitişdiricili söz kimi düşünülə bilər, ha hə, bu daha dolğun cavab olardı. Çünki Bu sözlərin hər ikisində yığ bitişdirici kimi işlənə də bilər, işlənməyə də bilər. Sadəcə məcburiyyətdən A variantını götürmək olar. Sualın tam doğru cavabı elə belə ki F variantı yalnız 2. Tam doğru cavabı. Amma yenə yəni, variant olaraq seçəsi olsaq məcbur A variantını götürürük. E, keçə gedir o tərəfə. Sonra uyğunsuzluğu müəyyənləşdirərək. Şərti diqqətlə baxırıq. Uyğunsuzluq deyir. At vəfat edəndə yox, at öləndə itlərin bayramıdır. Leksik norma pozuldumu? Pozuldu. A yerində O günkü hadisəni unutmuram. Bax bu necədir? Bitçik yazılmalıdı. Fonetik norma pozuldumu? Pozuldu. Bu da yerində. Ejistiram. <coughs> bu variantlar da bir-birinə qarışıb. Bunları belə fərqləndirək. Aha. Uşaqların çoxu məktəbin həyətində idilər. Bax, məktəbin həyətində idilər. Kim uşaqların çoxu? Əgər mübtəda söz birləşməsi ilə ifadə olunarsa, əsas tərəfə diqqət edin. Əsas tərəf aslıya yox. Əsas tərəf təkdədirsə, deməng xəbər də müəyyən edəcəyin o təkcəm məsələsi ki var, onu da buna görə tapırsan. Bu cümlənin xəbəri nədir? Cəmdədir, təkdə deyil. Və biz bilirik ki, mübtəda insan anlayışını bildirir. Təkdən olursa, xəbər də təkdə olmalıdır. Cəmdə olursa, xəbər də cəmdə olmalıdır. Burda xəbər cəmdədir, mübtəda təkdədir. Demək ki, uzlaşma əlaqəsi pozuldu. Dolası ilə qrammatik norma pozuldu. Leksik norma yox. Uyğunsuzluq cavabı nə oldu? C variantı. Sonra sən nə üçün ağlarsın? Nə üçün olmalıdı? Xəbər əvvələ gəldi. Burda da qrammatik norma bu yerindədir. Nə nə də inkar bağlayıcısı işləndikdə həmin cümlənin xəbəri təsdiqlidə olmalıdı, inkarda olmamalıdı. Bu da qrammatik normanı pozan bir faktordur. Sonra qəşəng sualdı bu sual. Hoşuma gəldi. Yazılışı düzgün olan sözün fonetik təhlili ilə bağlı doğru fikri seçək. Burada birinci söz necə yazılır? Opponent şəklində yazılır. Opponent. Tələffüzü olur opponent. Doğru yazılan söz heyifsilənməkdir. Bunun tələffüzünü yazaq. Demək, heyif c l m heyifsilənmək amplituday yazdıq. Heyvandarlıq yazılır. Panorama yazılmış olur. İndi bu növbəsə baxaq cavabımızı tapaq. Deyək ki, saitlərdən biri qapalıdır. Biri yox, ikisi qapalıdır. A getdi. Qar samitlərin sayı h d f d s d bir də xəristir. 4 dənə qar var. Y d, sonra l d, m d, m d. 4 dənə cüngət, 4 dənə qar var. Bunlar bərabərdir. 4 sait səsləşdirilmişdi. E, I, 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 ə bir də ə. 5 dənədir. Bu da belə getdi. Kar zəngətəri samit cütlüyü yoxdur. Kar zəngətə samit cütlüyü nədir? Məsələn, sözdə y var, xışdırıq səsi də işlənsin. Görsən, burada y də var, xışdırıq səsi də var. Demək bu doğru fikir deyil, yanlış fikirdir. İşlənibdi. Kar zəngətə samit cütlüyü yanaşa bilməyədə bilər. Əsas odur ki, bir sözün tərkibində hər ikisi işlənsin. Cavab olacaq E variantı. Qarşılığı olmayan 4 samit var. Bax, qarşılığı olmayan 1 samit, sonra 2 samit, 3 samit, 4 samit qarşılığı olmayan 4 samit deyir. Demirsənə sonor 4 dənə samit ki, gedib ancaq l, m, n, r-yə baxasan və yaxud da qarşılığı olmayan 4 müxtəlif samit demir. Əgər müxtəlif sözün işlətmirsə, təkrar olunanları da sayırsan, cavabın olur E variantı. Növbəti sual. Demək, əşyanın adını bildirməsə də mənsubiyyət şəkilçisi işlənmişdir. Rahat bir sualdır bu da. Çətini törədəcək bir sual kimi görmürəm bunu. Əşya adını bildirməsə də, yəni İsimdə olmayan mənsubiyyət şəkilçisi istəyir. Bax, e, heyvanı boyun uzundan. Əvvəlnə öz qoy, öz boynunuzu. Demək, burada ismə qoşulub. A getdi. Öz yarasından. Burada e, mənsubiyyət şəkilçisi var. Xəssəsin sözündəki -in yiyəlik hal şəkilçisidir. Xəssəsin yarası özündən sonra gələn mənsubiyyətlə bir yerdə işlənir. Haqq ağacı, öz ağacı mənsubiyyətdir. Qoza ağacı, yenə yəni öz ağacı, öz kökü bunlar hamısı mənsubiyyətdir. Baş burda cavab olacaq. Nə? Cavabın D variantıdır. Çünki adamın harası ağrırsa, hara nədir? Sual əvəzliyi idi. Sı nə oldu? Mənsubiyyət. Demək nəyə qoşuldu? Əvəzliyə. Əvəzliyə şəhadə bildirir, bildirmir. Əşyanı əvəz edir, bitti getdi. Eyni kökü sözlərlə bağlı səf fikri müəyyənləşdirək. Eyni kökü sözlərə leksik və qrammatik şəkilçilər eyni vaxta qoşula bilməz. Gə yoxlayaq, qoşularmı, qoşulmazmı? Məsələn deyirəm ki, güldandır. Bir də deyirəm ki, ə gülçülər Bax bu 2 dənə söz var. Hər ikisinin tərkibində qrammatik şəkilçi də var. İndi görək bunlar eyni köklüdürmü? Gül, güldandır. Gül, çülər. Hər ikisində sözün kökü nədir? Gül ismidir. Çiçək mənasını ifadə edir. Demək, eyni kökür sözlərdir və hər ikisi də düzəltmə sözlərdir. Fikir versən, mən hər ikinə mə qrammatik şəkilçi rahatça qoşmuşam. Heç bir problem yoxdur. Demək bu səhv fikirdir. Bu sözlərə kökdən əvvəl də, sonra da leksik şəkilçi artırıla bilər, əlbəttə. Eyni kökü sözlərdə önəmli olan sözün quruluşda düzəltmə olmasıdır. Fərqi yoxdur. Şəkilçi öndə gələr, sonda gələr. Məsələn deyirəm ki, natəmiz. Bir də verək məsəl üçün təmizlik sözünü. Bu 2 dənə söz eyni kökü sözlərdir. Niyə? Çünki hər ikisinin tərkibində a bunu yanlış şəkildə təmizlik belə olmalı idi. A Eh, bu ikidən sözün hər ikisinin tərkibində sözün kökü nədir? Təmiz sözüdür və hər ikisi də düzəltmə sözüdür. Deməli, yeni köklüdür də, bitdi, getdi. Bu doğru fikirdir. Eynikəki sözdə yalnız eynin xissəsinə aid olur. Bax, eyni köklü sözlərin kökü yalnız eynin xissəsidir, kökü. Amma özü müxtəlif niqsəsinə aid ola bilər. Natəmiz sifətdir, təmizlik isimdir. Bu variant yani, səndən özünü istəyir. Yeni köklü sözlərin özünə aid olan fikri istəyir səndən. Daha sonra ağrıtmaq ə, demək ağrılı ağrısız sözləri eyni kökü sözlərdir. Ə, yanlış fikirdir bu. Nəyə görə yanlış fikirdir? Çünki bax ə, burada nə var? ıt şəkilçisi var, ıt. Yəni t. Sonra l şəkilçisi var, bir də sız şəkilçisi var. Sözün kökü nədir? Ağrı. Ağrı nə ola bilər? İsim ola bilər, bir də fel ola bilər. Gətir t-ni qoş bir ismə görünəcə alınırmı? Alınan bir şey deyil yani. Amma feillərdə onlar, məsələn, oxutmaq, ləngitmək, yavaşdıtmaq vəsait. Feillərə qoşarsan. Demək sözün kökü feildi. L-ni qoş bir dənə feilə. Məsəl üçün baxlı, gəlli, getli, sevli. Görsən olmur, məna vermir. Amma isimlərdə olar. Məktəbli, kəndli, şəhərli, dadlı, duzlu vəsait. Kökünə demək nə olacaq bunun? İsim olmuş olacaq. Eyni məqam ağrısız sözündədir. Sən l-ni adlara qoşursan, avtomatik sad adlara qoşunan şəkilçidir. Çünki onlar sifət düzəldən şəkilçilər, antonim şəkilçilərdir ə eyni kökü sözləri yox, bu yanlış fikir olmuş olacaq. Bütün eyni kökü sözlər e, morfoloji üsulla yaranmış sözlərdir. Bəli, bu doğru fikirdir. Bütün eyni kökü sözlər e, morfoloji üsulla yaranan sözlərdir. Ben burada üçüncü fikir səhvdir. Onuya doğru kimi qeyd eləmişəm. Aha, e, morfoloji üsul nədir? Leksik şəkilçi vasitəsilə yaranan sözlərdir. Həmsısında leksik şəkilçiyə yaranmalıdır mütləq şəkildə. Cavab olacaq burada nə? 1 3 4. Bir də baxaq üçüncü. Eyni kök sözlər. Bunı az öncə burada qeyd etdik ki, olmaya bilər. 1 3 4 doğru cavabımız olmuş olacaq. Daha sonra feillərdən biri xəbər vəzifəsində işlənərsə, həm nəqli, həm də mərcümlə xəbəri kimi işlədə bilər. Bu da rahat bir məqamdır. Bun da demə ola ki, çox izah etdiyimiz bir məqamlardandır. Yağladın sözü olacaq. Cavabın B variantı niyə? Sanki bu sözün tərkibinə görə təhrilini iki cür düşünə bilirsən və bu iki cür düşünmə də onu e, aparı nəyə çıxardır? Feilin müxtəlif şəkillərinə aparı çıxarda bilir. Bu sözün əvəlində sən və siz işlədə bilərik. Əgər əvvəlində sən işlədəcəksən, olur yağ, yağlamaq, yağladı, yağladın. Məsələn, sən maşını yağladın. Fikir versənmi, bu zaman olur d zaman şəkilçisi. Demək, hansı şəkildə olur? Xəbər şəklində. Xəbər şəklində olduğuna görə hansı cümlənin xəbəri olacaq? Nəqli cümlənin xəbəri olacaq. Aha, siz yağladın deyəndə yağ, yağla, yağlatın. Kiməsə əmr edirsən, düzdürmü? Fikir versənmi, felin başlanğıc formasına sadəcə ın qoşulmuş olur. Bu zaman artı felin başlanı başlanan formasında və ya kökündə birbaşa şəxs qoşulanda felin əmri şəkli olur da, qrammatik tərəfi də odur. Demək bu da olacaq əmr şəklində. Cavab oldu B variantı. Yazdırın, ağarsınlar, istənilən halda bu nədir? Felin əmri şəklindədir. Başqa bir tərəfi yoxdur. Başa saldım. Burda nə var? Dd zaman şəkli. İstənilən halda nədir cümlədir? Yəni bu variantda e, maksimum Sonlandı deyib, nida cümləsi kimi düşünmək olar. Nədənsə bu sualda variantda ən çox seçilən variantlardan biri itirdi sözüdür. Qoy mənim deyirəm, mən onu iki cür düşünürəm da. Bax, bu tip suallarda şərt səndən iki cür düşündüyün, gözünə görünən bir sözü götür demir. Ağ. Şərt sənə deyir ki, əmr və nəqli cümlənin xəbəri olsun. Şərtdə qoyulan fikir natamam deyil, dəqiqdir. Sözün kökü it, itirmək, itirdi. Məsəl üçün deyirəm ki, pulunu itirdi. Vuruq sondadır. Bir də deyirəm ki, gözdən itir idi. 1-ci variantında d zaman şəkilçisidir, feilin xəbər şəklindədir. 2-ci variantında ır zaman şəkilçisidir, feilin xəbər şəklindədir. Hər ikisi feilin xəbər şəklindədirsə, necə bunu düşünə bilərsən? Əmr cümlənin xəbəri kimi olmaz. Sən burada sadəcə sözü keçir düşünürsənsə. Sözü keçir düşünmək ə, şərt deyil. Bu sual çox bəsittir sualdır. Vəziyyət çox yaxşıdır. Narahat olma. Obiri obiri qız da gözəldir, amma samimi deyil. Dənə 7,7 təyaz yoxdur, cavab olacaq. Həqiqətən, inanıram bu il vergül düşərlə olacaq. İnşallah hamınıza düşərlə olsun bu il. Cavab olacaq C variantı. Maksimum 10-15 saniyəlik vaxtınız alacaq bir sualdır. Uyğunluq mənəştirin. Miqə belə bir sual tipi miqdədə <coughs> işlənir və bu da rahat bir sual tipidir. Niyə? Miqdədə qoya bilirsənsə, müəyyən şəxsi cümlənin xəbərdir, ikisalda şəxsi cümlənin xəbərdir. Fikir ver B-nə D-yə xoşuna gəlmək götür bunu cümlədə işlət. Yəni maq məsdərləri sil, elə-belə bu cümlə şəklində. Xoşuna gəldi, üz döndərdi. Əvvəlnə məsələn Əli sözünü qoy. Əli xoşuna gəldi. Yox, Əli qoyma da, nə bilim, kitab qoy. Ə, tutmuşuq bizdə Əli dən, Vəli dən. Qoy məsələn yerinə kitab. Deyirəm ki, ə, kitab xoşuna gəldi. Nə bilim, ev xoşuna gəldi. Kəhr xoşuna gəldi. İstənən addam iftada var da, demək, mənə şəxsi cümlənin xəbəridir. Üz döndərdi. O bizdən üz döndərdi. Demək, bunu da yazacaqsan bura. Amma digərlərində elə bir şey mümkün deyil. Məsələn, xoşu gəldi ifadəsini cümlədə işlət. Əvvəldən iftada qoy görüm. Xoşu gəldi kim? Görsən, kim sualını verə bilmirsən və ya xoşu gəldi nə? Bu Əslində bu cümlə şəxsi cümlənin xəbəridir. Desəm düşünərsən ki, ay müəllim mən əvvəllər onun xoşu deyirəm də gəldi nə onun xoşu? Belə elə bilmərəm. Yox, əsla elə bir şey eləmək olmaz. Nəyə görə elə bir şey eləmək olmaz? Çünki belə bir nümunə qarşınıza çıxanda bu tip hallarda o özü bütövlükdə bir cümlənin xəbəri olmuş olacaq. Niyə? Xoşa gəlmək frazemdir. Sən bunu parçalaya bilməsin. Belə bir şey mümkün deyil. Onun xoşuna gəlmək. Bu onun xoşu da 3-cü növ formalaşdırır. Yəni bu xoşu sözü ortada qalır da. Yaxıq bilmir bununla yola gəlsin, yoxsa bununla dolansın. O da elə isəyin xətinə dəymir, hamsını götürür bir yerdə deyə gəlin bir yerdə normal e, cümlənin xəbəri olaq. Hamsı birləşdirib bir dənə cümlənin xəbəri olaq, qətarı gedir. Eyni məqam onun yazığı gəlmək, onun ağlı başına gəlmək hamsı burdadır. Demək, B ilə D ikincidədir. A, C, E birinci yığın gələn fikirlərdir. Davam edəyə növbəti sualla. Demək, Bu cümlə uyğunlaşdırıldıqda cavabı 1-ə olur. AC yəni C-də B ilə D variant var mı? Hə, variant olaraq da baxsaq, E variantı olmuş olacaq burada. Növbəti. Tabesm irəkkəc cümlənin tərkibsərləndən biri həm səbəb, həm də nəticə bilir. Bu sual bir qədər düşündürürcü. Sualda mənasında o çox da yorucu deyil. Müəyyən məqamda bu sualda da biraz tərəddüd var, amma yenə variant əhtibarıyla bir variant seçmək mümkün olur. Demək, bu sual sizdən istəyir ki, bax elə bir düstur kimi yazın da A, B, C. Sənə 3 dənə cümlə verilir. 3 dənə fərqli cümlədir. Demək, sənə deyir ki, bu cümlə ilə bu cümlə bu səbəb bildirsin, bu nəticə bildirsin. Bu mənanı istəyir səndən. Birinci halda. İkinci halda. İkinci halda sənə deyir ki, bu cümlə ilə bu cümlə birinci, yəni B səbəb bildirsin, C nəticə bildirsin. Yəni ortada gələn cümləki var, onun eyni anda səbəb və nəticə bildirməyini istəyir səndən. Bax, A variantı. Qazancın pis deyildi, yəni mal satılır. Görsənmi? Burada birinci və ikinci cümlə arasında nə var? Aydınlaşdırma var. Sənə bu lazım deyil. Sonra mən də danışdım, üzlərindən məmnunluq yağırdı, razı qalmışdılar. Yəni burada da bir aydınlaşdırma var. Getdi. Göy güruldadı, şimşək çaxdı, yağış yağdı. Burada səbəb-nəticə əlaqəsi deyil. Coy güruldadı, şimşək çaxdı, yağış yağdı. Burada çünki yağışın yağmağı üçün şimşəyin çaxması önəmli deyil. Normal şimşək çaxmadan da, yəni sən bunu səbəb, bunu nəticəyə gətirə bilmirsən də, şimşək çaxmadan o qədər yağış yağır ki, yəni yağışın yağmağı üçün önəmli olan faktor suyun böyük-kiçik dövriyə məsələsi və coğrafiyada gedir buludlar dolur və artıq göz yaşını saxlamır, tökür yerə cəmiyyət istandırır. Məsələ odur. Yəni şimşək çaxma məsələsi deyil. O qədər yağış yağava və kəşimçə çaxmayıb. İfşa iş təqşirdim, amma yerinə yetirmədə. Fikir versən burada qarşılaşdırır. Bu da variant olaraq yalnız B variantı cavabımız qalır. B-ni götürə bilərik, amma o da müəyyən dərəcədə ehtimala dayanan tərəfi var. Bax fikir ver. Stəkan sındı, çay dağıldı. Görürsüzmü yuxarıdakı şərtə görə? Yəni o yuxarıda çəkdim sxemə deyir. Stəkan sınıb səbəb, çay dağılib nəticə. Aha. Çay dağıldı, çay dağıldı. Bunu yazın bura. Aha davandislə. Çay dağıldı, əlim yandı. Burda isə çayın dağılmağı səbəb, çayın dağılmağını səbəb. Əlin yanmağını nəticə kimi düşünə bilərik. Yəni çay dağıldı istəsə, inanda həm səbəb, həm nəticə e ola bilər. Düzdür. Müəyyən dərəcədə ehtimala dayanan bir cümlə formasıdır. Amma yenə də məcburdandan B-ni götürə bilər. Çünki ola bilər stəkanın daxilində çay A demək soyuq ola bilər, əlini yandırmaz. O baxımından bir az ehtimala dayinan nöqtəsi var, amma yenə də cavab olur B variantı. Variant seçmək lazımsa. Daha sonra bu sual sifətin dərəcələri ilə bağlı olan bir sualdır. Əncə bu sualda da heç bir problem olmadan rahatça yazmalı idik. Çünki rahat bir sualdır, elə çətin bir sual deyil. Bir növü gördün əziyyət çəkirsən, amma variant çıxaraq da tapa bilərdim bu sualı. Çünki 1-ci də nə qəribə, qırmızı təhər azatma dərəcəsidir, qopquru çoxatma dərəcəsidir. Elə gözəl ətri var, adi dərəcədədir, qəribə adi dərəcədədir. Biri götürəcəm. Süfrənin üstündə lacivərt. Və lacivərt nə deməy idi? Yəni e, tünd mavi rəng deməy e, idi. Deməli, hansı klub idi o? Fənərbağça klubu nazərin keçləri daha yaxşı tanıyır o rəngi. Tünd mavi rəngdir. E, lacivərt sözü adi dərəcədə olan sifətdir. Saxtsı boş qap Burda saxsı sözünü sifət kimi götürmək olmaz. Çünki bayaqlar da qeyd eldik bununla bağlı. Material bildirir. Boşqabın materialını bildirir. Saxsıdan hazırlanan boşqab deməkdir. Demə bu isimdir. Bununla işin yoxdur. Açıq narıncı azatma dərəcəsidir. Qıpquru, çox atma dərəcəsidir. İkinincini də götürəcəm. Uca boylu, sonra çox göy çək. Burda azatma dərəcəsi yoxdur. Suyu şirin, dərin, bir də şipşirin. Burda nə yoxdur? Azatma dərəcəsi yoxdur burda da görmedik. Getdi. Məndəki adi dərəcə, bənövşəli adi dərəcə, göyümtül açatma dərəcəsi olduqca sadə, yəni çox sadə. Hə bu da olacaq çoxatma dərəcəsi. Cavab oldu 1, 2 və 5. Növbəti suala keçək. Demək, hansı sözün son şəkilçisini yerinə görə həm leksik, həm də qrammatik şəkilçi kimi hesab etmək olmaz? Aha. Bax, biri götürəcəyik. Necə ki təhlil eləyək? Vurmaqdan vuruş. Bunu belə təhlil edə bilərsən. Qaçaq sözü. Qaçmaqdan qaçaq. Bir dəfə belə olur. Qaç, qaçaq felinəmir şəklində olur. Bir də qaç, qaça, qaçaq. Adın arzu şəklində olur. Gəlir sözü. Bir dəfə qazanc mənasında, qazanc mənasında leksikdir. O gəlir. Bu zamanda isə qramatiktir. Gözlə sözün. Bir dəfə düşünəcəksən, gözləmək feili, bir də düşünəcəksən, göz i ilə. Yəni qoşmalı söz kimi. Vidalaş Laş burada leksiya şəkil keçidi, başqa bir tərəfi yoxdur. İndi baxaq görə nə deyir. Son şəkilçini yerinə görə həm leksik, həm də qrammatik kimi hesab etmək olmaz. Nağ də 1-nə 5-i götürəcəksən, çünki burada laşla uşun heç bir halda nə yoxdur, qrammatikliyi yoxdur. Qaçaq sözünə fikir versənmi, leksik və qrammatik variant var. Gəlir sözündə leksik və qrammatik variant var. Gözlə sözündə də sadəcə leksik variantı var. Onun qrammatik şəkilçisi söz kimi hesab edə bilmirsən. Çünki ordakı elə qoşmadır, qrammatik şəkilçi deyil. Cavab olacaq nə? 1 4 5 A variantı. Növbəti sualımız. Qızıl gül olmayadı poeması ilə bağlı hansı fikir yanlışdır? Müşfiqlə yanaşı oxucunun inamını qazanan, onunla səmimi münasibət yarda müəllif obrazı formalaşır. Bu kitabın belə deyək də təhlil cümləsidir. Ədəbiyyatla bağlı bir gözəl tərəfi odur ki, çərçivədən kənar əsərlərin ancaq mövzu, məzmunla uyğunda sual düşürdə. Çərçivədən kənara sual düşməli, həyat yaradıcılıq düşmədi, dövrlər yoxdur. Rahatdır yani. E, konkret olaraq kitabın təhlil cümləsidir. E, Rızanovun Rıza Qızı gül olmayadəsərinin təhlili ilə bağlı olan bir cümlədir. Müəllifin müşkül keçirdiyi günlər xatırlanır. Bəli. Xalqımızın taleyində qara ləkə olan amansız repressiya dövrünün əybəcəllikləri işlənmişdir. Bəli. Əsərdə müşkülün lirikasından nümunələr verməsi əsərin təsir gücünü artırır bədə doğru fikirdir. Əsərdə Oxutar şeirindən nümunə var, həmçinin Müşfiqin Gece düşüncələri əsərindən nümunə var. Hansı o? Əsərin ikinci hissəsi var da, kitabda verilən ikinci hissədən söhbət gedir. Belə bir nümunə də səhifənimə fikrim, hissim, xəyalım o qədər yüksəldi ki, mən elə gəldim ki, vəsait bax həmin o hissə Müşfiqin şeirindəndir. Demək bu da var. Əsərdə Müşfiq bunu dedik. Repressiyanın sərt düzə, yaraca insanlara işgəncələr məruz qalması detalları ilə təsir olunur. Bax bu yox idi. Ona görə cavab olur. Y variantı. Detal məsələsi orada yoxdur. Sonra Leyli və Məcnun əsərindəki obrazlarla bağlı yanlış fikirlər. Demək olar ki, bütün variantlar dərslərdə üzərində durduğumuz məqamlardır. Yəni bir qeyri-adi variant görmədim. Məcnunun anası oğlunun Leyliyə olan məhəbbətini anlayır. Məcnunun nə anası, nə atası heç kim anlamırdı. Leylinin atası qızını Məcnuna verməyə, onun eşq sevdasından əl çəkməsinə razılaşır. Bəli. Atası deyir ki, o zaman qızımı sənə verməyə razı olaram ki, bu eşqindən əl çək. O da bəkardır da, dinlə hə, sevirəm, al qızı rahatda, canlı qurtarda çöllərə düşmək yaxşıdır. Məcnun cəmiyyətin əxlaq normalarına uyğun yaşamaqdan uzaqdır. Yəni həmin dövrün tələbinə uyğun şəkildə yaşamır. Əgər yaşasaydı, ona məcnun deməzdilər də. Leyla hüquqsüz vəziyyətdə olmağının fərqində deyil, fərqindədir. Dövrən ki, məni məzada satdı, bilməm kim aldı, kim sattdı. Yəni Bunu başa düşür və deyir ki, məndə deyil ixtiyarı bazar. Başa düşür ki, hüquqsuz vəziyyətdədir. Yəni bazar ixtiyarının kimin əlində olmadığını bilir. Məzunun atası oğlunun məhəbbətini anlamasa da ona yardım etməyə çalışır. Bəli, məzunun atası oğluna yardım etməyə çalışır idi. Cavab olacaq nə? Yanlışları istədi desən 1 ilə 4 olmuş olacaq. Növbəti suala keçəyəm. Gəncəmlərin yaralı bir şahın dastan əsərlərini forma xüsusiyyətləri. Forma nədir? Əsərə baxıb gördüyün ən qısası. Ənə dilində qələmə alınmamışdı. Bu əsərin forması nəyə aiddir? Fars dilindədir. Sadəcə biz tərcüməsinə baxırıq. Tərcümə ana dilində də onu çaşdırmayaq. Yəni məsələn, Gəncərlərin yaralı bəşağı dastan əsərin forma xüsusiyyətləri deməzdilər, verərdi 2-1 misranı ə 2 misranı verərdisə səslərindən əsərdən kim misra verərdisə o zaman biz gəl deyəsək ki ana dilində də ana dilində kimi götürə bilmərik heç bir halda onu. Cüt-cüt qafiyələnmişdi. Bəli, bu doğru fikirdir. Çünki əsər məsnəi formasındadır. Məsnəvlər cüt-cüt qafiyələnir. Son misrada şair təxərrüsünü qeyd etmişdir. Bəli, bu da doğru fikirdir nizamın nişləri keçmişdir fələkləri belə bir şey olmalıdı. Əruz vəznində yazılmışdı. Bəli, çünki bu əsər hekayə, mənzum əkədəsi, ləxəzdəsi daxilə və əruz vəznində yazılmışdı. Almaz İldırımın Azərbaycanım şeirində lirik qəhrəman. Hərayının doğma yurdə çatması üçün təmiyətdən kömək istəyir. Bəli. Belə bir məqam doğrudur. Daha sonra doğma torpanın bəxsizliyinə şikayət edir. Bəli, Azərbaycan mənim bəxsiz anam deyir. Müqəddəs yerlərdə yaşasa da, bu adam müqəddəs yerlərdə yaşamırdı. Türkiyədə yaşayırdı, Türkiyədə müqəddəs yerdə elə xəsəcə vətənləndən uzaqda yaşamış olur idi. Daha sonra yaşadığı sürgün həyatı onu aya bilməyəcəyini söyləyir. Belə bir şey yoxdur. Vətənsiz həyatın ağrı-acısını dilə gətirib, bəli, bu doğru fikirdir. Demə məndən doğruları istəyir 1 2 5 cavab olar, E variantı. Növbəti sualımız Verilən fikirlərin hər ikisinin aid olduğu əsəri müəyyən edək. Demək, bax hadisələr qədim Azərbaycan arasında baş verir. Elə burdan yola çıxıb cavab A variantı götür keçsin də. Çünki Odluq dilinc əsərində hadisələr qədim Azərbaycan arasında baş verən bir əsərdir. Odluq dilinc əsərində çünki bilirik hadisələr qədim Girdiman dövləti ilə bağlıdır. Bu da qədim Azərbaycan arası. Qədim Azərbaycan arasıdır elə. Ordan yola çıxırsan, aid olduğu janr hekayədir, hekayədir. Həmnəzim, Həmnəsirlə yazılıb, bilir. Sonra Qoca Bədəniz bu Azərbaycanla bağlı deyilsə, Jordan, Qədim Azərbaycan deyil, budur buradır. Əqrəv və Canaqlı Bağa və Danabaş kəndlərində həvətlər. Bunlar da aid deyil ora. Daha sonra növbəti baxacağımız məqam, növbəti baxacağımız sual. Axundzadə Misjordan və Dəlviş Məstəli şehrəsində Şahbaz bəyin Parsa getməkdə məqsədi. Demə bu kişinin Şahbazın getməkdə məqsədi nə idi? Dil öyrənmək idi. Bir də geri döndükdən sonra hörmət qulluq sahibi olmaq idi. Çünki o Tiflisə gedəndə yaşadığı hadisələr adamda belə deyək də bir şuur altı iz qoymuşdu ki, mən dil öyrənməliyəm fransız dilini, çünki o tanrı verdi idi, tar verdi idi, nə idi? O sadəcə fransız dilini bilirdi və bundan daha hörmətə layiq idi və işə qəbul olmaq üçün fransız dilinin əhəmiyyətini görürdü bu kişi də. Həm də çarbaz istəyirdi ki, ad səni olsun, deyər o beş kişinin biri olsun da, ad səni olsun cəmiat daxilində qulluq sahibi olmuş olsun. Cavab olacaq 2 nə 4. Rahat bir sualdır məncə. Kraldan bəxşiş almaq. Bunun məqsədi bəxşiş almaq deyil. Onsuz da müəyyən dərəcədə əmisə imkanında bir adam idi. Azad yaşayan insanları görmək. Yox, bunun əlaqəsi yoxdur. Şərəfnisərlə toylarını ləngitmək. Məqsəd bu olsaydı tərə şərəfini son öldürərdi. İndiki variantında zaten yazının burnundan töküləcəyi. Şey. Aha, təvəmiddə yanlış olanı müəyyənləşdirərək. Rəy ancaq ədəbi nümunələrlə bağlı tərtib olunur səhv. Rəy ancaq müsbət cəhətlərdən danışılmır, doğrudur. Çünki hər hansısa bir anlaşma müsbət və mənfi tərəfləri tələb olunur. Protokol yalnız çıxış və qərar hissəsindən ibarət olur yox, onun eşidildi falan hissəsi də olmuş olur. Araşdırma müxtəlif məqsədlərlə tərtib oluna bilər. Elan mütləq təsdiq olunmalıdır, belə bir məcburiyyət yoxdur. Demək, cavabın olacaq nə? 1, 3 və 5. Növbəti sual. Sərbəş şeir çox sadə bir sualdır, D variantı. Sərbəş şeir ahəng, tarazlıq, vurğu və intonasiya vasitəsilə yaranır. Bunu sizə hədiyyə eliblər də sınaqda elə bilər. Neyilərdin ilahi əsəri ilə bağlı doğru fikirləri müəyyənləşdirək. Şairin satirik əsərlərindən də doğrudur. Məzlumların zalımların zülmünə dözməsi ilə barışa bilmir. Doğru fikirdir. Satirik dialoq. Bu əsər dialoq deyil. Müstəmləkətçi siyasəti <coughs> belə bir şey yoxdur. Doğruyu istəyir məndən bir dənə iki cavab olacaq C variantı. Daha sonra növbəti suala baxaq. Nümunə ilə bağlı doğru fikri müəyyən edim. Bu sual çox xoşuma gəldi. Qəşəng sual tipidir. Demək Ə lirə qəhrəmanın məqsədi aydın ifadə olunmamışdı səhvdim. Konkret şəkildə ifadə edir də, deyir: "Bilirik dünyaya biz niyə gəldik? <coughs> o bizi yaradan, biz ona bəndə, yaradan uğrunda ölməyə gəldik." Aydın şəkildə ifadə olunur. Vətən əbədi insanın gedəri olması təzad yaradır, bəli. Vətən əbədidir, gedərik biz. <coughs> təzad yaradan məqamdır. Biri mən niyə doğru işarə elədim? Bax, bunun fikri vermirəm. Bir yanlış fikirdir. Yanlış deyirəm, doğru şahidirəm. İnsanın mənəvi gücə öz vətənindən alması. Bax fikir ver. İnsan qüvvətlidir öz vətənində. Doğru fikirdir. Bənddə simvol yoxdur. Buna heç baxmasına dəyməz. Cavab olacaq nə? Nə istəyir məndən? Doğruları cavabım olacaq 2-nə 3. Varm elə variant D variantı. Daha sonra növbəti suala keçid alaq. Hansı cümlədə sintaktik əlaqələrin heç birinə aid nümunə yoxdur? Bu da çox rahat bir sualdır. A variantı də elə. Çünki nə etməlsən, danışmalısan. Cavid xitabdır. Əlbəttə modal sözdür. Burada sadəcə bir dənə xəbərdən ibarət cümlədir. O da bir sözdür. Bir söz varsa cümlədə xəbər olaraq, orada sintaktik əlaqə nə işə var? Cavab olacaq A variantı. Başqa adam. Bax görürsən, söz birləşməsi əlaqə var. Şirin-şirin gülümsəyirdi. Zərfliklə xəbər arasində əlaqə var. Çantadadır kitab dəftər. Mübtəda xəbər arasində əlaqə var. Qalınstan kəsərlidir tamamlanan xəbər arasında sintaktik əlaqə var. Bunlar hamısı yerindədir. Növbəti suala baxaq. Hər ikinə uyğun olan düzgün fikri müəyyənləşdirə. Burda yerdə oynama var. Baxın, qara kəlim gündəmən, kölgədəsən gündəmən. Sən yad qaya dibində qoy qaralım gündəmən. Bunlar bu hissələr nə nümunəsidir? Demək Holavar nümunəsidir. Saya saya sayadan qoyun gəlir, qayadan sayaca pay verin, damazlığı mayadın. İkinci fərqləndirdiyimiz hissə isə nəyə aid olmuş olur? Aid olmuş olur demək obsinə, sayaca sözləri. Demək, bu əsasən varianta baxırıq. Aha. Demək, holavardır. Hər ikisinə holavar deyə bilməzsən epik növdə deyil. Bunlar nəğmələrdir. Nəğmələr lirik növdədir. Cinas qafiyəli məişət məişət nəğməsi deyil bunlar əmək nəğməsidir. 7 hecalı, 4-3 bölgülü lirik nəvait nümunələridir. Bəli, cavab olur. Qoşmanın orta bəndidir. Xeyr, bunlar qoşma deyillər. Daha sonra növbətə baxacağıq. Tün qarada verilən frazeologizmlərdən omonim olmayanı müəyyənləşdirək. <coughs> e variantına gəlirəm. Bəzi adamların başdan çıxardığı, yəni yolundan azdırdığı mənasındadır burada. Bir mənası bədbin fikirləri başdan çıxardıq, yəni unutduğu mənasındadır. Yəni fərqli mənalarda omonimdir. Sonra sözünü tutmaq kimsəyə söz verəndə o sözü yerinə yetirməklə bağlıdır. Məsələn, deyirsən müəllim mən 60 bal yığacam, gedirsən miqdarı 60 bal yığırsan, gəlirsən. Bax bu məqam Getdim, demək ki, sözüm tutmuşdur. Burdakı sözü tutmaq isə danışığı anlaşmaq, yola getmək mənasındadır da. Demək bunlar homonimdir. Səs vermək, səs vermək kiminsə e, bir iclasda, hər hansısa bir seçkilərdə kiməsə səs vermək o mənada işlənir. Bir mənası da nədir? Kiminsə çağırışına cavab vermək. Burada hər ikisi var. Getdi. Sonra söz verildi. Bir var, nə isə edəcəyini boyun olmaq. Boyuna götürsən, söz verirsən. Bir də var nə? Kiminsə danışanda çağırıb söz versən. Cavab olaraq Çünki nafasını kəsmək ifadəsi istənilən halda hər ikisində eyni mənanədədir, yorulmaq mənasındadır. Demək buna nə Amonim, deyə bilməzsən? Omonim frazemdəyə bilməsin, çünki mənaları eyni mənanı ifadə edibdi. <coughs> Daha sonra Türkün dil əsərləri ilə bağlı doğru fikir deyil. Ana dildə yazdığı bu əsərdə dövlətin yeritdiyi adaləsiz siyasətə cəsarətlə etiraz edib, doğru fikirdi. Konkret olaraq kitabın təhlil cümləsidir. Türkün dil əsərlərinin təhlilində bu cümlə var. Sonra ikinci fikir də var orada. Şair türk dilindən digər xalqların sənətkarınla bəhrələnib vurulub belə əsərdə var. Fars şairi çox sözlərini bizdən aparmış. Bunu ifadə eləmiş olur. Daha sonra <coughs> şeirdə başqa dillərin sözlərini işlənməsinə etiraz eləmir. Yanlışdır. Çünki belə bir məqam var əsərdə. Deyir ki, öz ləfsini farsa, ərəbə qatmasa şair bunu deyirsə, demək ki, neyir? Etiraz eləmiş olur. Əsər təlännümə əsaslanır. Yox, bu əsər daha çox Ə müəyyən məqamlarda tərənnümlük nöqtələri var, amma ümumi əsaslanma tərənnim məsələsi deyil. Çünki orada İctimai Mətivdə yazılan bir əsərdir. Dilə qarşı çıxanlar vardı. Bu da onları bir növ belə deyək də ə, tənqid eləmiş kimi çıxır. Ona görə cavab olacaq C variantı. Növbəti sualımız. Bıdaq cümlə baş cümlə hansı vasitə ilə bağlansa, sual birinci cümlədən ikinci cümləyə verilə bilər? Əslində ə, Rahatlıqlı sualdır. Nəyə görə? Çünki şərt və güzəş bağlayıcıları va işlənəndə budaq cümlə birinci gəlir, baş cümlə ikinci gəlir. Düzdürmü? Sa və mə adatı bağlayıcı vasitədə isə budaq cümlə birinci gəlir, baş cümlə ikinci gəlir. Bağlayıcı söz işlənibsə budaq cümlə birincidir, baş cümlə ikincidir. Sonra əsasən səbəb və aydınlaşdırma bax. Səbəb və aydınlaşdırma bağlayıcısı işlənəndə əsasən dediyinə görə Baş birinci, budaq ikinci gəlmiş olur. Bəzi ara sözlər düzdür, doğrudur. Bunlar əsasən işlənəndə budaq cümlə birinci, baş cümlə ikinci gəlmiş olur. Bax, burdan yola çıxıb gəl cavabı tapırsan D variantı. Bəşərt sənə nə deyir? Şərt sənə deyir ki, budaq cümlə baş cümləyə hansı vasitə ilə bağlansa, sual birinci cümlədən ikinci cümləyə verilir. Yəni sənə deməsi ki, aşağıdakılardan hansında baş cümlə birinci gəlir, budaq cümlə ikinci gəlmiş olur. Müəyyən dərəcədə belə deyətə qaydanı bilməklə əsaslanan bir məqamdır. Məsə, <coughs> qaydanı bilməsən nə edə bilərsən? Nümunə işlədərlər tapırsan. Şərt bağlayıcısı. Məsələn, əgər gəlsə gedəcəm. Yəni burada artıq bu daq üstündə birinci gəlir. Güzəş bağlayıcısı. Hərçənd mən deməmişdim, amma mənim boynuma qoydu. Görsən hərçənd var. Demək, birinci gəlmiş olacaq. Cümlədə quraraq bu şəkildə də davam etdirib tapa bilərdin. Orta ağırlıq sualdıram bundan. <coughs> mətn, qəşəng sualdır mətn. Keçən mənə belə bir sual tipi düşmüşdü. Bizə deyir ki, mətində qarşılaşdırılmır. Fikir ver. Niyə qalxdın? Bəkirə yazığım gəlir. Kim o olsun, çörək aparacağam ona. Əri yerindən dikaldı. Burda nə var? Mərhəmət və biganəlik var. Demək, kiminsə bu Bəkir adlı adama zülm verməyi var. Burada adı çəkilməyən şəxs də ona yardım eləmək istəyir. Demək, mərhəmət və biganəlikdən danışıldı mı? Danışıldı. Qorxursanmı? Sənəmi qalib ayğa düşmədə olan dərdi. Burada qorxu ilə cəsarət də var. Yox. Fikir verəsənmi? Qorxu ilə cəsarət qarşılaşdırılır. Demək, işlənibdi. Sonra, yaxşı, onda get. Saba ağını görəndə sən də uşaqlarımızın haqqı olan Rozini istəyirsən ondan. Daha sonra onu da eləyərəm. Sonra ağlını başlanıq, pul da gücdə. Bax bu hissədə də bir növ var. Zülm və zülmə etiraz məsələsini gətirə bilərik. Və həmçinin ümumi məzmundan da zülm və zülmə etiraz götürə bilərik. Çünki Bəkir adlı adam kiminsə ona zülm eləmişdilər. Bu adam da ona qarşı o zülmə dözə bilmirdi də. Öz çapında deyək, etirazını bildirirdi. Daha sonra ə ehtiyac zənginlik bu da özünə göstərmiş olur. Məsələn, ağadan e, sabah ağanı görəndə uşaqların ruzisini istəyirsən. Demək bunun ehtiyacı var. Ağada da o ehtiyacı qarşılayacaq zənginlik var idi. Cavab qaldı 2 ilə 6. 2 ilə 6 burada qarşılaşdırılmış olmur. Var idi mənim variant. A. Deməli D variantı cavabınız olacaq. Daha sonra çox sadə sualdır. Bax bu sual heç nə eləmə. Gə bunları seyl, istəyir. nə istəyirsən də bədii ifadə vasitəsini istəyir. 1 ilə 4-ü çıx variantlardan cavab qaldı variantı. Sözü və yoruma cavabın doğrudur. Bədii ifadə vasitəsi deyirsə, ümumiyyətlə şərtdə diqqətlə baxın. Bədii təsvir desə, ifadə desə müəyyənləşdir. Şərtdən variantlarda çıx o təsiri vasitəsinin, ifadə vasitəsinin yerdə qalanlara görə cavabı tapın. Bax, maksimum 15 saniyə vaxtın qalacaq sualda. Çox sadə sualdır. Burada təkrir bəs hardadır? Eşit ana torpaq, ana vətən, ana-ana sözləri təkrarlanıb, təkibdir. Eşit məni təkribnə idi təkrirdir. Xəbər də əvvələ gəlib, invesiyada həqiqətən də 3-5 doğrudur. Cavab olaraq. Qaytar mənim qüdrətimi Azərbaycan şairi ilə bal doğru fikrimi müəyyənləşdirərək, lirik qəhrəman tək qaldıqda belə özünü düşmən qarşısında yenilməz hesab edir. Bəli. Ə, tək qalsam belə, nə bilim, ölsəm belə bu dünya yenə gələcəm, tək qalsam belə tək deyə bilməsər də bu şeir ümumiyyətlə <coughs> bu şeirdə də cavabı tapmaq rahatdır. Düşünürsən ki, ay müəllim, o belə şeirdi, mən bunu necə yədimdə saxlayım? Məzmunə etibarilə bu şeirdə hər şey müsbətə doğrudur. Müsbətə doludur. Bax, məsələn ikini rahatca qoya bilərsən qırağa. E, dünya dövlətlərinin dəstəyinə ehtiyac duymamaq, belə bir şey yoxdur. Deyir, tək qalsam belə əhrimanlar qarşısında əyilmərəm, ölsəm dünyaya yenidən gələrəm. Yəni bu ancaq özündən tutubdur, ancaq mən eləyirəm ki, kiməsə dəstək ehtiyac gəlmir. Bunu qoyacaqsan qırağa. Daha sonra düşmənin öz körpələrini xalqımıza nifrət ruhunda tərbiyə etmə. Bəla sərtdə belə bir şeydən danışılmırdı. 2-nə 4-ü çıxırsan cavabın qalıb 135. Elə doğru fikirdir. Çünki şeirdə övladını itirmiş ata qəlbinin ağrısı duyulur. Elə şeirin müəllifi öz övladını Ülvi adlı oğlunu itirmişdi. Demək, orada var, hətta Ülvin adını da çəkmişdi. Daha doğrusu Təbrizə öz istəyirəm. Ülviləri, Təbrizləri yenidən doğacaksan, müəllifin oğru Təbriz idi, o da vəfat etmiş idi. Lirik qəhrəman öz gücünü insanlıqdan aldığını bəyan edir. Bəli. 7 milyard insanlıqam deyir, nə deyir? Belə bir şey ifadə olunmuşdur. Cəfər Cabanın oğlu əsərində konfliktin əsasında dayanır. Kitabın təhlil cümləsidir konkret olaraq nə idi bəs o C variantı. Burjuaziyalarla milli mənfəət uğrunda çarpışanların qarşılaşdırılması əsərin konflikti arasında dururdu. Yəni cavab nə oldu? C variantı. Bu da rahat bir sualdır. Daha sonra hər parıldayan güzgü deyil. Bu da çox asan bir sualdır. Çözün yormusan cavab D variantıdır. Çünki deyil sözü predikativ söz, yəni söz xəbər deyil. Onlar hansılardı? Var. Yox, lazım, gərək, bəs, mümkün. Bu 6 dənə sözdür. Demək, üç fərqli növ seçilənibdi. Hər əvəzlik, parıldayan feil, güzgü isim. İki cümlə üzü var. Güzgü deyil, nə? Hər parıldayan. Bu yerində sonra həm söz birləşməsi, həm cümlə üzü var. Bəli, hər parıldayan söz birləşməsi, güzgüdə sözlə ifadə olunan cümlədir. İnkarlıq məzmunu var? Bəli, deyil cümləyə inkarlıq məzmununu bəxş edibdi. Sonra növbəti sual Vurğunun vaqif əsərlərlə bağlı. Bu da maraqlı bir sualdır və rahat da bir sualdır. Nə dəyəri bizə? Qacar zülmkar hökmdar olsa da, şairi dəyərləndirməsi onda müsbət. Qacar zülmkardır, onu müsbətə doğru deyən andaca heç bir faktor yoxdur. Taxtabaş gəlir, taxtabaşla gedir. Əsərdə ədalətsiz müharibələrə qarşı çıxan obraz da var, bəli. Vaqiflə Elların dostluğu, xalqın həmrəyliyinin nəticəsində qələbə çalma mümkünlüyünü ifadə edir, bəli. Vaqiflə Vidadənin dostluğu örnək kimi təqdim olunur, bəli. Dar gündə dövlət başçısı Dövlətin arxasında dayanır yox. İbrahimxan dövləti qoyub qaçır. Qaçdı Kələbaşdana. Belə bir ifadə də var hətta. Onda sonra <coughs> növbəti sualımız. Mətnə əsasən hansı suala cavab tapmaq mümkündür? Bu mətn çox soruşulan suallardan idi. Gəl indi bir-bir təhlil edək. Bax bizə nə deyir? Mətnə əsasən cavab tapmaq lazımdır. Qausa şöhrət gətirmiş başqa hansı əsəri var? Mətnin də bununla bağlı cavabı tapa bilmirik. A gəldir. B Qausun. Gaussun dostu əsərini nə zaman çap etdirmişdi? Əsərini çap etdirən 1809-cu ildə Gaussun özü idi. Demək, ə, dostunun nə zaman əsər çap etdiyini bilmirik. Yəni Henri Albert'dir. Bunun nə zaman nə çap etdiyindən məlumat yoxdur. Pallad Astriyadun həcmi nə qədərdir? Baxın, həcm nəyə bərabərdir? Riyaziyyatdan yaddımda qaldığı qədər V bərabərdir ABC. Yəni n uzunluq, hündürlük. Bunları vurdum bir-birinə. Burada sənə nə verib? Sadəcə n-i veribdi. Hani bunun uzunluğu, hündürlüyü. Yaxşı, deyək 7 ölçülü. Bunu da vurdun 7-yə. Yaxşı, bəs 3-üncü hardadır? Məsələn, tapmaq olmaz. Bu da belə getdi. Pallada ilahəsi hansı ilə ilah, ölkənin mifologiyasında da bu da dağır deyir. Cavab olacaq B variantı. Bax, Pallada Qausu necə mükafatlandırır? Burada Mükafatlandır da məcazi mənada veriblər. Əslində belə bir düşüncə vermək ola bilər ki, Pallad da nə idi? İlahənin adı idi. Onu asteroidə vermişdilər. O da o asteroidlə bağlı araşdırma edir və kitabını yazır. O kitab da ona dünya şöhrətini gətirmiş olur. Bir növ Pallad da həmin o tanrı dedikləri onu mükafatlandırmış olur. Cavabın B variantı. Daha sonra, daha sonra təhsil alanların hüquqlarına aid deyil. Mənnilik deyil bu. Hansı sözdə cəmi bir hərfin yazılışını dəyişməklə çox qəşəng bir sualdır. xoşum gəldi bu sualdan. Bax nə deyir sənə? Cəmi bir hərfin yazılışını dəyişməklə vasitəsilikli cümlənin sxemi dəyişə bilən bu tip sual gördün əvvələ yönəl. Mümkün qədər cümlənin əvvəlinə yönəl. Sən burada indiki variantında cümlə belədir. Cəmil, qoşa nöqtə, dırnaq. Qardaş, vergül tire, dedi, vergül tire. Heç fikir eləmə, vergül. Allah özü cəzalarını verər, dırnağa bağladı nöqtə. İndiki variantında m, dadosu m qoşa nöqtə dırnaq v, tri m, tri v dırnağa bağladı. İndiki variantında sxem bu formadadır. Aha. Əgər biz burada belə bir dəyişiklik eləsək, yəni biz deyək ki, bir hərfi kiçik yazsaq, qardaş sözünü kiçik yazsaq, Cəmil qardaş, dedi, heç fikir eləmə, ə, Allah özü cəzalarını verər. Dırnağa bağlayırsan, burada da dırnağı açırsan. Yəni sən artıq sıxəm necə olacaq? V, m, bir də v sıxəmində olmuş olacaq. Arda fərqi fikir verdiniz yəqin, ona görə cavab olur B variantı. Çox qəşəng sualdır, qatəndə rahat bir də sualdır. Sadəcə diqqətli olmaq lazımdır. Ağlama xalqım, ağlama şeyin İlyasına münasibət bildirməyə tapşırır. Bu Benjamin, aha, bu sual çox soruşulan suallardandır. İsmin hansı halında olan sözlərin hamısı şəkilçisi ixtisar olunmadan şəkilçisi <coughs> Şəxsigə sə ixtisar olunmadan şəkilçisiz həm cins özüllər kimi işlənə bilər. Bax, yönlülük, yerlik, yer, çıxışlıq hal, yiyəlik halda götürək. Bunların şəkilsiz ixtisar olunmadan həmcisli yaratmaq mümkündür. Cavab olacaq B. Digər sənin niyə? Bax. Məsələn deyirəm ki, kitab, qələm kitab qələm aldım. Bu cümləni qeyd elədik. Burada kitab və qələm sözləri nələrdi? demək qeyri-müəyyən təsiri qalad olan sözlərdir. Yəni kitabı, qələmi aldım deməkdir. Baxın. İsmin təsirlilik halı qeyri-müəyyən formada işlənməyi orada şəkilçi ixtisarı var demək deyil. Yəni qeyri-müəyyən yəni qeyri-müəyyən təsirlilik bu şəkilçi ixtisarı deyil. Ona elipsis deyə bilməzsən. Görsənmi? Şəkilçi ixtisar olunmadı. Düzdürmü? Və şəkilçilsiz həmcə sözlər kimi çıxdana bildi. Ona görə cavabın olacaq burada nə? Elə B variantı. Başqa sual, mən bilən başqa sual qalmamalıdır. Bundan sonra qutarır. Bundan sonra gələn kurykum suallardır. Belə, ümumi suallarla bağlı <coughs> nələr deyə bilərik? Sualları ümumi dəyərləndirəcəysə sorsam, ortalama 40 sualı içərisində hər zaman dediyimiz bir məqam var da. Sən 40 dənə qəbuli sualın varsa, bunu dəyərləndirməlisən 20-60-20 ölçüsü ilə. Bu suallar içərisində 40-ın 20%-i, yəni 8 dənə sualın, 8 dənə sualın 40-ı ilə vurub 100-ə bölürsən də, 8 olan sualın, bu 8 dənə sual asan sualdır. Həqiqətən də arada gördünüz də, məsələn, bədii təsir ifadə vasitəsi ilə, sonra və sərbəş şeirlə bağlı olan məqam vəsait çox sadə suallardır. Yəni bax keç suallar idi. Sonra Yerdə qalan burada 8 dənə sual. Bir qədər çətinliyi artırıla bilər, amma bu sınaqda heç o 8 dənə sual da yoxdur. 3-4 dənə belə çətinliyi artırılan suallar olmaz. Yerdə qalan bu orta faiz isə, yəni 8 buna verdim, 8 buna verdim. Elə də 16. Yerdə nə qədər qaldı? 24. 24 dənə sual orta sualdır. Orta sualdır və Sınaq mənim fikrimcə rahat bir sınaqdır. Sadəcə həyecan olmasa, diqqətli şəkildə baxsan və bəzən yoldaşlar dedilər ki, sualların şərtində də oynamalar var idi. Təminə sınaq ərəfəsində. Hə, onlar olmasaydı rahatca ixtisası tamatam da yazmaq mümkün idi. Belə <coughs> hansı sualla bağlı qaranlıq qalan məqam olsa, digər siz yenidən baxarıq.